Ermənistan Parlamentinin Xarici Əlaqələr Komissiyasının iclasında Hakim Vətəndaş Müqaviləsi fraksiyası müxalifətin Azərbaycanın Laçın yolunu bağlamaqda itham edən bəyanat layihəsini qəbul etməyib. Layihə müxalif Hayastan fraksiyasının deputatı Andranik Tevanyan tərəfindən təqdim olunub. O, layihəni yenidən hazırlamalı olduğunu bildirib və hakim fraksiyanı anti-Qarabağ siyasəti aparmaqda ittiham edib. Vətəndaş müqaviləsi fraksiyasından həm məruzəçi kimi çıxış edən Maria Karapetyansa, parlamentin hələ dekabrın 16-sında Laçın yoluna dair bəyanat verdiyini xatırladı. O, həmin vaxt Hayastan fraksiyasının deputatlarına ortaq sənəd hazırlamaq təklifi verildiyini, amma buna müsbət cavab almadığını vurgulayıb. Xatırladaq ki, Laçın-Xankəndi yolunda dekabrın 12-sindən təbii sərvətlərimizin qanunsuz istismarına etiraz olaraq Azərbaycanlı ekofəallar tərəfindən dinc etiraz aksiyası keçirilir.